Fövqəladə hallar Nazirliyinin Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi tikintidə təhlükəsizliyin təmin olunması istiqamətində üzərinə düşən vəzifələrin icrasını davam etdirir. Agentliyin mütəxəssisləri tərəfindən Bakı şəhəri, Nərmanov rayonu, Kaveroskin küçəsi 27 ünvanında vətəndaşa məxsus 3 mərtəbəli mansardlı fərdi yaşayış binasının inşası zamanı tikintidə təhlükəsizlik qaydalarının pozulması fakti müəyyən edilib. Belə ki, həmin ünvanda fərdi yaşayış binasının tikintisi üçün məlumatlandırma çərçivəsində Bakı şəhəri Nərmanov rayonu icra hakimiyyəti tərəfindən icazə verilməsi və eskiz layihəsi icra hakimiyyəti ilə razılaşdırılmasına baxmayaraq, tikinti zamanı vətəndaş tərəfindən layihədən kənara çıxılaraq 3 mərtəbə və mansard əvəzinə 4-cü mərtəbənin inşa edildiyi, 5-ci mərtəbədə isə tikinti quraşdırma işlərinə başlanıldığı aşkar edilib. Qanunvericiliyin tələbləri kobud şəkildə pozulduğu üçün agentlik tərəfindən zəruri tədbirlərin dərhal görülməsi tələb olunaraq Obyektə tikinti işləri dayandırılıb və obyekt nəzarətə götürülüb. Bundan əlavə Fövqəladə Hallar Nazirliyinin Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyinin əməkdaşları tərəfindən Bakı şəhəri, Yasamal rayonu, Məmməd Rahim küçəsi məhəllə 534 ev ünvanında yerləşən 5 mərtəbəli yaşayış binasının 1-ci mərtəbəsində vətəndaşa məxsus qeyri-yaşayış sahəsinin xarici divarlarının sökülməklə binanın memarlıq görünüşünə qanunsuz dəyişiklik edilməsi faktı müəyyən edilib. Dövlət Şəhərsalma və Arxitektura Komitəsi və Yasamal rayon icra hakimiyyəti ilə görülmüş birgə tədbirlər nəticəsində sökülmüş divar bərpa edildi.